Rusiya ordusu 100 km ərazisində Ukrayna silahlı qüvvələrinin 240 hərbiçisini öldürüb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Donetsk istiqamətində Janıb qüvvələri bölmələrinin aktiv hərəkətləri Ukraynanın 22-ci və 72-ci mexanikləşdirilmiş və 95-ci hava hücumu brigadalarının canlı qüvvəsini məhv edib. Ukrayna bundan başqa 4 pikap eləcə də D-30 haubitçasını itirib. Burada Amerika Birləşmiş Ştatları və müttəfiqləri Ukraynanın Rusiya ilə dırnaq arası sülh planı ilə bağlı gizli görüş keçiriblər. Bildirilib ki, dekabrın 16-sında Ərriyadda baş tutan gizli görüşdə Ukrayna ilə yanaşı G7 ölkələri, həmin kimi bir qrup qlobal cənub ölkələri iştirak edib. Görüşə Rusiyanın dəvət edilmədiyi, Çinin isə iştirak etmədiyi bildirilib.